Ümumdünya Səhiyyə Təşkilatının yaydığı məlumata əsasən, Avropa və Amerika Birləşmiş Ştatlarında uşaqlarda yayılan mənşəyi məlum olmayan hepatit virusuna indiyə qədər 11 ölkədə yoluxma halı aşkarlanıb. Azərbaycan Respublikasının səhiyyə qurumları tərəfindən respublika ərazisində epidemioloji vəziyyət dərhal araşdırılıb. Nəticələrə əsasən, indiyə qədər Azərbaycanda uşaqlarda mənşəyi məlum olmayan hepatit virusuna yoluxma halı aşkarlanmayıb. Vətəndaşlarımızın nəzərinə çatdırırıq ki, respublika ərazisində vəziyyət diqqətlə izlənilir və nəzarət altındadır əhaliyətə düşməmək, lakin profilaktik tədbirlərə, xüsusən adi gigiyena qaydalarına riayət etmək, o cümlədən əllərin tez-tez yuyulması, xəstə insanlarla, yəni asqırma, öskürmə və sair əlamətləri olan insanlarla təmasdan çəkinmək, həbələ çirkli əllərlə gözlərə, buruna və ya ağza toxunmamaq tövsiyə olunur. Validentləri və uşaqlara qayğı göstərən digər şəxsləri hipotetik simptomlarından xəbərdar olmağa çağırırıq və hər hansı bir narahatçılıqla bağlı tibb işçiləri ilə əlaqə saxlamağı tövsiyə edirik.